Vaxtilə Xankəndinin Qarabağ klubunda müdafiə mövqeyində oynayan sabiq futbolçu Munis Abdullayev xatirələri ilə bölüşüb. Gəlin həmin açıqlamalar izləyək. Hazırda hakim inspektor işləyən Munis Abdullayevin futbola gəlişi 6 yaşından başlayıb. Bakı klubunun yetirməsi olan Abdullayevə 22 yaşında Xankəndinin Qarabağ klubundan təklif gəlir. Yeganə Azərbaycanlı mən idim heyətdə. Komandaya əsas heyət oyuncusu kimi dəvət olmuşdum. Baxmayaraq ki, cavan gəlmişdim komandaya. Onda elə 22 yaşım var idi. Əsas heyət oyuncusu idim. Stadion elə mərkəzdədir. Mərkəzdən yuxarı qalxanda orada sol tərəfdə bir park var. Oraya həmişə bizim Azərbaycanlılar yığışırdılar. Hansılar ki, stadiona da mənim oyunuma baxmaq üçün gəlirdilər. Orada mən çox maraqlı bir söhbətin şahidi oldum. Bizim Azərbaycanlılar söhbət elədilər. Dedilər ki, bəs ermənilər Qarabağı ayırıb Ermənistanı birləşdirmək istəyirlər. Həmin vaxt Abdullayev bunun imkansız olduğunu düşünsə də, sonradan komandada ayrı seçkiliyi, orada işləyən azərbaycanlıların kütləvi işdən çıxarılmasının şahidi olur. Qarabağ komandasından başqa hələ bir 5 dənə də Azərbaycan komandası vardı. Onlarla oyunda ikinci dövrə artıq məni ehtiyatda saxlamağa başladılar. Yəni, mənə çox maraqlı gəldi. Qırağda olan oyunlarda hamısının əsas heyətdə olurdum, amma Azərbaycan komandalarına qarşı məni bıraxmadılar. Bu artıq onların öz məkirli olmaqlarından bilinirdi ki, necə bizə qarşı münasibətdir. Baxmayaraq ki, mən komandanın əsas heyətiyə oyuncuyam, komandada əsas söz sahiblərindən biri idim. Buna baxmayaraq yenə ehtiyatda saxlayırdılar. Orada artıq özümdə ayrı seçkili hiss elədiyim mənə qarşı olduğuna görə, mən oradan yəni, getməyə qərar aldım və gəldim 88-ci ilin yanvarın 11-i, mən Xankəndidən çıxdım. O vaxtdan indiyə çox hadisələr oldu. Amma sonunda zəfər çalan şanlı Azərbaycan ordusu Ali Baş komandanımız oldu. İndi Xankəndində, Xocalıda, Ağdərədə Azərbaycan bayrağı dalğalanır. Müsahibim deyir, 35 ildən sonra yenidən o torpaqlara qayıtmaqdan böyük xoşbəxtlik ola bilməz. Biz bugünü çox gözləyirdik ki, Xankəndində öz bayrağımızı sancaq, bizim insanlar ora qayıtsanın. Biz mənim özümə aid olsa ki, futbola aid, nəsə mənə etimad göstərəsələr, futbolun inkişafı ilə bağlı Qarabağda, yəni mən məmnuniyyətlə o işə gedərəm. Qeyd edək ki, Xankəndidə 12 min tutumu olan Xankəndi şəhər stadionu yerləşir. Son əməliyyatlardan sonra futbol azarkeşləri həm də həyacanla bu torpaqlara idmanın qayıtmasını gözləyir. Bunun üçün hətta ideya da var. Ölkə kubokunun finalı Xankəndidə təşkil olunsun.